Azərbaycan-Qazaxıstan iqtisadi əlaqələrinin genişləndirilməsində bir müddət əvvəl logistika və kommunikasiyalar müstəvisində imzalanmış üçtərəfli Azərbaycan-Türkiyə-Qazaxıstan bəyannaməsinin əhəmiyyətini necə qiymətləndirərdiniz? Ümumiyyətlə, Azərbaycan, Qazaxıstan və Türkiyə Xarici İşlər və Nəqliyyat Rabitə Nazirliklərinin son görüşmələrində, müzakirələrində əsas diqqəti cəlb edən məsələ hazırki dönəmdə yaranmış beynəlxalq şəraitdə ölkələrin daha çox faydalanmasıdır. Artıq uzun müddətdir orta dəhliz layihəsi Çindən çıxmaqla Avropaya malların daşınması üçün və yaxud da Avropadan əksinə Çinə malların daşınması üçün irəli sürülən orta dəhliz layihəsinin reallaşdırılması istiqamətində ölkələr addımlar atır, ölkələr əməkdaşlıq etməyə çalışırlar. Əslində bu layihə, layihənin bir çox testləri də olub, Azərbaycan bu prosesdə fəal iştirak edib, lakin bu layihənin, bu dəhlizin aktiv hala gəlməsi, işgüzar vəziyyətə gəlməsi bu prosesdə iştirak edən bütün ölkələr üçün maraqlıdır. Ancaq burada müəyyən təbii ki, çətinliklər var. Nəzərə alsaq ki, Çindən çıxmaqla, Qazaxıstan üzərindən keçməklə, Transxəzər və Azərbaycan üzərindən keçməklə Avropaya daşınacaq yüklərdə, dəmir yolu, dəniz nəqliyyatı və yenidən dəmir yolu vasitəsilə Avropaya yönəldiləcək yüklərin alternativ marşrutunun müəyyənləşdirilməsi hər üç ölkənin maraqları çərçivəsindədir. Lakin pandemiyadan öncə, xüsusən dəniz nəqliyyatının, okean nəqliyyatının ön planda olması burada ənənəvi marşrutlardan yük axınlarını bu istiqamətə yönəldilməsini bir qədər çətin edirdi. Çünki biznes strukturları süni şəkildə proseslərdə iştirak etmək istəmirdi. Lakin pandemiya zamanı ortaya çıxan məhdudiyyətlər, daha sonra Rusiya-Ukrayna müharibəsi fonunda ənənəvi quru yük daşıma axınlarının marşrutlarında yaranan problemlər bu istiqamətdə ciddi fikir vermək zərurluğunu ortaya qoyub. Burada əsas diqqəti cəlb edən məsələ ondan ibarətdir ki, bir çox ölkələrin ərazisindən keçəcək bu yük axınlarının maya dəyərinin aşağı salınması, güzəşli tariflərin müəyyənləşdirilməsi və burada belə deyək ki, ölkələr arasında bütün bu dəyər zəncirinin yük axınının üçün maraqlı olan şərtlərin formalaşdırılması üçün bu ölkələrin müvafiq strukturları zaman-zaman görüşür, müzakirələr edirlər. Bu istiqamətdə hal-hazırda ciddi addımlar atılır. Burada diqqəti cəlb edən əsas məsələ Transxəzər yük daşımalarının rolunun artmasıdır. Mərkəzi Asiya regionunda ən böyük insan kapitalına malik olan Özbəkistanla ölkəmizin ticari-iqtisadi əlaqələrinin həcmi mövcud potensiala uyğundurmu? Bu baxımdan Azərbaycan Prezidentinin Özbəkistana son səfəri çərçivəsində imzalanmış müqavilələr hansı yeni imkanları açır? Hal-hazırda Özbəkistanla Azərbaycan arasında ticari iqtisadi əlaqələr ölkələrin potensialından dəfələrlə aşağı səviyyədədir. Bu ölkə rəhbərlərinin son görüşdə də verdiyi bəyanatlarda bunu aydın şəkildə hiss etmək olur. Ölkələr təbii ki, iki qardaş ölkə, strateji tərəfdaş olan bu iki ölkə iqtisad-ticarət əlaqələrini artırmaq istəyirlər. Burada xüsusən birgə müəssisələrin yaradılması, kooperativlərin, müəssisələr arası kooperativləşmənin artırılması, xüsusən ölkələrin üstün olduğu sahələrdə bir-birisi ilə təcrübə mübadiləsinə gedilməsi, birgə fondun yaradılması və birgə investisiya layihələrinin həyata keçirilməsi bu istiqamətdə atılacaq önəmli addımlardandır və ölkələrin iqtisadi ticarət və maliyyə əməkdaşlığını artıracaq addımlardır. Hal-hazırki rəqəmlər bu iki ölkənin potensialı baxımından olduqca kiçik rəqəmlərdir və bunların yaxın gələcəkdə 10 dəfələrlə artırılması hər iki ölkənin maraqları çərçivəsindədir. Xüsusən Özbəkistanın, Azərbaycanın nəqliyyat, logistika, Azərbaycan vasitəsilə nəqliyyat, logistika dəhlizinə çıxmaq arzusu və istəyi, Azərbaycanın
dəmir yolu xətlərindən, quru nəqliyyat yollarından istifadə edərək Avropaya, Qara dənizə, Türkiyəyə çıxmaq istəyi və arzusu bu iki ölkənin gələcək fəaliyyətinin genişləndirilməsinin bir üzəsini verir, anonsunu verir. Özbəkistanın Qazaxıstan üzərindən keçməklə Trans-Xəzər layihələrində iştirak etmək istəyi və Azərbaycanla ticari iqtisadi əlaqələrini genişləndirmək üçün hazırlığı Azərbaycanın belə deyək də, bu iki ölkənin bu istiqamətdə birgə fəaliyyətə niyyətli və maraqlı olması, konkret bu istiqamətdə işlərin görülməsi üçün komissiyaların yaradılması, birgə müəssisələrin təşkili üçün protokolların niyyətlərin ifa elan edilməsi onu deməyə imkan verir ki, hər iki ölkə yaxın gələcəkdə iqtisad ticarət əlaqələrini genişləndirəcək. Xəzərə birbaşa çıxışı olmayan Özbəkistanın Azərbaycan və Qazaxıstan vasitəsilə Xəzərdə reallaşdırıla biləcək hansı layihələrdə iştirakı mümkündür? Və ümumiyyətlə, bu üç ölkənin iqtisadi inteqrasiyası hansı prizmadan maraqlıdır? Özbəkistan bu Trans-Xəzər layihələrində iştirak etməyə iddialı ölkələrdən biridir. Öz Avropaya ixracını, Türkiyəyə ixracını bu Trans-Xəzər layihələrindən istifadə etməklə, orta dəhlizdən istifadə etməklə Avropaya, Türkiyəyə və ixrac etməyə nəzərdə tutur və əksinə özünə lazım olan malları bu nəqliyyat dəhlizindən istifadə etməklə idxal etməyə nəzərdə tutur. Bu istiqamətdə atılan addımlar həm Azərbaycanın, həm Qazaxıstan, həm Türkiyənin strateji maraqlarına uyğundur. Burada Azərbaycanın uzun müddət investisiya qoyduğu Bakı-Tbilisi-Qars dəmir yolu layihəsinin və hal-hazırda intensiv inşa etdiyi Bakı-Zəngəzur və sonradan Türkiyəyə uzanacaq dəmir yolu xəttinin inşası onu deməyə imkan verir ki, yaxın gələcəkdə ölkələr arası multimodal daşımacılığında Trans-Xəzər üzərindən daşımacılıqda əldə ediləcək ümumi razılaşma bu istiqamətlərdə yük axınının böyüməsinə, həcmin böyüməsinə gətirib çıxaracaq və burada da Özbəkistan öz məhsullarını bu kanallardan istifadə edərək rahat şəkildə Avropaya çıxartmaq imkanına malik olacaqdır. Yeri gəlmişkən, bayaq xatırladığımız Azərbaycan, Türkiyə, Qazaxıstan üç tərəfli logistika və kommunikasiyalar sahəsində əməkdaşlıq layihəsi Özbəkistana nə vəd edir? Özbəkistan birbaşa Xəzərlə əlaqəsi yoxdur, lakin Qazaxıstan vasitəsilə Xəzər dənizi keçməklə Azərbaycan üzərindən Türkiyəyə və Avropaya çıxış əldə edə bilər. Hal-hazırda orta dəhliz layihəsində Xəzər Trans-Xəzər yük daşımalarının payının artırılması, burada ənənəvi RoRo daşımanın bərəklə RoRo daşımalarının daşımalarının artırılması, güzəştli tariflərin müəyyənləşdirilməsi prosesi gedir. Azərbaycan həm Bakı-Tbilisi-Qars dəmir yolu xətti vasitəsilə Türkiyə üzərindən Avropaya məhsul ixracında öz rolunu artırmaq istəyir. Həm də üstəgəl Bakı Gürcüstanın Poti və Batumi limanlarından istifadə etməklə birbaşa həm Ukrayna, həm Rumuniya, həm Türkiyə ilə ticarətin və bu istiqamətdə yük daşımaların həcmini artırmaq istəyir. Alternativ marşrut isə bu Zəngəzur üzərindən keçməklə həyata keçirilən layihədir. Bu istiqamətdə də təbii ki, belə deyək, Zəngəzur üzərindən keçməklə Azərbaycanın Naxçıvana birləşdirən və Ermənistanın da proseslərə cəlbini nəzərdə tutan üstəgəl Naxçıvandan keçməklə Qars dəmir yol xətti ilə birləşməsi nəzərdə tutulan layihə belə deyək, diqqət mərkəzindədir bu istiqamətdə. Özbəkistan bu proseslərdə Azərbaycan, Qazaxıstan və Türkiyənin birgə əməkdaşlıq platformasında birgə nəqliyyat və yük daşımalarında iştirak etməyə maraqlı ölkədir. Özbəkistan son dövrlər ciddi surətdə proseslər iqtisadi inkişaf mərhələsinə qədəm qoyub, xüsusən ölkənin son zamanlar dünya iqtisadiyyatına açılması, ixrac əməliyyatlarının kəskin sürətdə artmasına gətirib çıxarıb, beynəlxalq qurumlarla ciddi sürətdə əməkdaşlıq edir və ölkəyə böyük maliyyə resurslarının cəlbinə belə deyək,
nail olub. Burada alternativ etibarlı kommunikasiya əlaqələrinin formalaşdırılması, daşıma əlaqələrinin formalaşdırılmasında iştirak etmək Özbəkistanın birbaşa dövlət marağına daxil olan məsələdir. Son zamanlar Azərbaycan həm də sərmayə ixracatçısı rolunda çıxış edir. Ümumiyyətlə, sərmayələr yatırımı baxımından Azərbaycan, Qazaxıstan və Özbəkistanın hansı layihələrdə müştərək iştirakı mümkündür? Azərbaycanın ən böyük yatırımları Türkiyədir və Türkiyədə neft-qaz sənayesidir, neft-kimya sənayesidir ki, burada Azərbaycan böyük yatırımlar edib. Eyni zamanda da Gürcüstanda Azərbaycanın böyük yatırımları var. Burada əsas məqsəd həm bu dövlətlərin Azərbaycan üçün xüsusi əhəmiyyətli strateji partner olmasıdır, həm də eyni zamanda ölkənin şirkətlərinin bu istiqamətdə fəaliyyətinin davam etdirilməsi və sinerji effektinin yaradılmasıdır. Bu baxımdan Azərbaycanın Qazaxıstan və Özbəkistana investisiya qoyulması da gündəlikdə olan məsələdir. Xüsusən bu üç ölkə arasında olan getdikcə intensivləşən yaxınlaşmalar, müxtəlif platformalarda əlaqələrin güclənməsi və gələcəyə doğru baxışlarının eyni olması, oxşarlığın və hədəflərinin eyni olması onu demək imkan verir ki, Azərbaycan yaxın gələcəkdə bu ölkələrə də böyük investisiya qoyulur. Həyata keçirə bilər. Əslində, Türk Dövlətləri Təşkilatları Birliyi çərçivəsində yaradılan birgə fondda məhz bu ölkələrin Türk Dövlətləri Təşkilatına üzv olan Mərkəz Asiya, Azərbaycan və Türkiyənin birgə maraqlarına daxil olan və birgə strateji hədəflərlə xidmət edəcək istiqamətlərə investisiya qoyuluşunun maliyyələşdirilməsinin vahid fondunun təşkilidir. Ancaq Azərbaycan eyni zamanda Özbəkistanla birgə kooperativ müəssisələrin qurulmasında maraqlıdır. Bu, avtomobil sənayesi ola bilər, bu, neft-kimya sənayesi ola bilər ki, hər iki ölkə üçün maraqlıdır və hər iki ölkənin ciddi surətdə gələcəyə doğru baxışlarını təmin edir. Bundan başqa Qazaxıstanla birgə müxtəlif transxəzər layihələrinin birgə maliyyələşdirilməsi Azərbaycanın zaman-zaman səsləndirdiyi ərzaq təhlükəsizliyi baxımından ölkə kənarında torpaq icarəyə götürərək əkinçiliklə məşğul olması istiqaməti kimi Qazaxıstanın bu prosesdə iştirakı və iki ölkənin bu sahələrdə birgə əməkdaşlığı, müxtəlif birgə layihələrin həyata keçirilməsi və xüsusən də bu o istiqamətdəki hər üç ölkənin dünya ticarətində aktiv iştirak halına gətirib çıxaracaq birgə nəqliyyat kommunikasiya əlaqələrinin genişlənməsinə və ticarətin artmasına gətirib çıxaracaq. Yəni bu istiqamətlərdə hər üç ölkənin birgə fəaliyyəti bu kifayət qədər reallığı əks etdirən məsələdir. Mən əminəm ki, biz yaxın gələcəkdə müxtəlif transxəzər layihələrini bu ölkələrin birbaşa birgə maliyyələşdirilməsi və birgə inşasının da şahid olacaq. Qazaxıstan və Özbəkistan şirkətlərinin öz növbəsində Azərbaycanın işğaldan azad olunmuş ərazilərinin bərpası müstəvisində hansı rolu oynaya biləcəyini söyləyə bilərsinizmi? Azərbaycan işğaldan azad olunmuş ərazilərin bərpasını sürətləndirmək üçün burada dost dövlətlərin, xüsusən də müharibə dönəmində onu dəstəkləyən, haqq işinin aparılmasında, onu müxtəlif platformalarda dəstəkləyən ölkələrin, qardaş ölkələrin iştirakına əlverişli şərait yaradıb və bunun ən böyük örnəyi ərazilərin bərpa prosesində Türk şirkətlərinin aktiv, Türk inşaat şirkətlərinin aktiv rol oynanmasını göstərmək olar. Bu baxımdan Qazaxıstan və Özbəkistan da bu prosesdə Azərbaycan qapılarını açıq qoyub, xüsusən Azərbaycan güzəşli şəraitin yaradılmasına, bu zonalarda fəaliyyət göstərəcək şirkətlər üçün güzəşli zonaların yaradılmasına, texnoloji sənaye parklarının yaradılmasına fikir verib. Bu, Araz boyu vadidə yaradılan xüsusən nəqliyyat və logistika imkanlarını əks etdirməyə fikirləşilən texnoloji parkdır və Ağdam Sənaye Texnoloji Parkıdır ki, burada əsasən istehsal müəssisələrinin, qeyri-neft sənayesində olan istehsal müəssisələrinin yaradılması nəzərdə tutulur. Yəni, burada iştirak etmək bütün ölkələrə və onların şirkətləri üçün açıqdır. Azərbaycan
son 2 ildə milyardlarla manat Qarabağın bərpası üçün vəsait yerləşdirib, bu sırf büdcədən sərf olunan vəsaitdir və bununla paralel özəl şirkətlər burada aktiv surətdə həmin ərazilərin bərpası, mənimsənməsi üçün aktiv iş görməkdədirlər. Təbii ki, bu başlanılan işlər davamlı olacaq. Burada böyük investisiyaların qoyulmasına ehtiyac var. Bir çox sahələrdə sahələrin sıfırdan yaradılmasına ehtiyac var. Bu baxımdan böyük imkanlara malik, böyük ehtiyatlara malik Qazaxıstan şirkətlərinin, Qazaxıstan biznesinin və o cümlədən də ciddi surətdə inkişaf yoluna qədəm qoyan Özbəkistan şirkətlərinin burada iştirakı, Qarabağın bərpasında iştirakı, ümumiyyətlə Azərbaycan iqtisadiyyatına investisiya qoyulması imkanları təbii ki, belə deyək, bizim marağımızdadır, ölkəmizin marağındadır. Azərbaycan həmişə çalışır ki, xarici birbaşa investisiyaları ölkəyə cəlb eləsin və bunun mənbəyi əgər qardaş dövlətlərdirsə, dost dövlətlərdirsə, bu iki qat ölkəmiz üçün maraqlı və maraqlıdır. Xüsusən bu ölkələrin şirkətləri ilə birgə müəssisələrin yaradılması, birgə belə deyək, fəaliyyətin koordinasiyası bu baxımdan belə deyək, əhəmiyyətli fəaliyyət istiqamətlərindən biridir. Hal-hazırda ərazilərin təmizlənməsi həyata keçirildiyinə görə və ilkin investisiya qoyuluşları həyata keçirildiyinə görə burada özəl şirkətlərin aktiv rol alması bir qədər məhdud çərçivədə həll olunur. Ancaq yəqin ki, bu mina təmizləmə məsələsi təhlükəsiz ərazidə fəaliyyətin təhlükəsiz və sərbəst hərəkətinin təmin olunmasından sonra artıq daha intensiv surətdə şirkətlərin və xarici şirkətlərin əraziyə investisiya qoyulması üçün çağırışlar ediləcək. Burada təbii ki, Şərqi Zəngəzurun və Qarabağın ilkin qurulma prosesində ölkəmiz mümkün güzəşləri vermək niyyətindədir və bu istiqamətdə həm təkliflər var, həm də yeni güzəşlərin verilməsi üçün işlər görülür.